ağlama, sil gözlerini. Öz özüne güven adam, cızıp azadlık sözünü, zincirini seven adam. Bir bulutsan paramparça, yağmağa çölün belə yox, ömrü süzmüsən fincana, iç, soyur qəhvən adam. Yazılmamış ağ vərəqsən, ruhun necə kirlənmədi, bəlkə çiçək olmalıydın, doğulmusan səhvən adam. Kim duyar için səsini, yanar tüstüsü görünməz. Tapmayınca kimsəsini, öz özündən küsən adam. Gələn əl elədi getdi, bu ömür gün karvanında. Rəngli güllər nə tez bitdi, yolda öldü dəvən adam. Adi insanım deyirsən, zənginsən, xəbərin yoxdur. Özün nəğməsən, şiirsən, açıq könül süfrən adam. Bir gün tutarsan yerini, yardım edər sənə xudam. Ağlama, ağlama, sil gözlərini, beşik adam, kəfən adam.